İmam Hüseyn ərəhsalamın 40-ı ilə əlaqədar Kərbəlada təhlükəsizlik tədbirləri artırılıb. Müsəlmanlar real təhlükələrə baxmayaraq bu müqəddəs məkan axışır. Ərbəyin məclisinə gələn zəvvarların sayı əvvəlki illərə nisbətən daha çoxdur. İraqın eləcə də dünyanın bir sıra ölkələrindən Əhlibeyt davamçıları Kərbəla səfərini piyada yerinə yetirirlər. Xatırladaq ki, son günlər ərzində Kərbəla zəvvarlarına qarşı iki dəhşətli terror aktı törədilmiş. Nəticədə 74 zəvvar dünyasını dəyişmişdir. Bu gün Ümumdünya Xərçənk Xəstələri günüdür. Dünyanın əksər ölkələrində xərçənk xəstələri pulsuz müalicə edilir. Lakin Fələstində və xüsusən də Qəzzada xərçəngə yoluxanlar çox ağır şəraitdə bu xəstəlikdən əzab çəkir. İsrailin hava zərbələri zamanı istifadə etdiyi fosfor və uran bombalarının səbəb olduğu xərçənk xəstələri müalicə üçün Yordaniya, Misir və digər ölkələrə getməli olsalar da, onlar Qəzza sərhədlərindən kənara buraxılmırlar. Vəziyyət dəyişməyəcəyi təqdirdə, bu bölgələr qısa müddət ərzində xərçəng yuvası ola bilər. Mühasirə altında olan Qəzzada xərçəng xəstələrinin müalicəsi üçün demək olar ki, heç bir ləvazimat yoxdur. Ötən illərdə Qəzzada xərçəng xəstəliyinə yolxanların sayı 400 olsa da, 22 günlük müharibədən sonra bu göstərici 1700-ü keçib. Bununla bağlı Fitnah adlı animasiyalı film də çəkilib. Filmdə xərçəng xəstəliyinə yolxan qadının müalicə üçün Qəzzadan buraxılmaması əks edilib. Yeni ixtira edilən Da Vinci adlı robot uzaqdan idarə etmə ilə xəstələr üzərində əməliyyat apara bilir. Cərrah robot artıq dünyada istifadə edilməyə başlayıb. O cümlədən qonşu Türkiyədə də Bu robot insana uzaqdan əməliyyat edə bilər. Məsələn, xəstə Qobada, həkim isə Bakıdadırsa, bu robot vasitəsilə o əməliyyat oluna bilər. Robot cərrah klassik əməliyyatdan fərqli olaraq, cərrahiyyə müdaxiləsinə məruz qalan sahəni 3 ölçüdə əks etdirir. Robotun qolları isə 540 dərəcə dönə bilər. Kəsmək, tikmək və digər manipulyasiyaları yerinə yetirməyə qadir olan bu robot klassik əməliyyatlardan daha üstün işlər görə bilər. Robot 20%-dən 100%-ə qədər yaxınlaşdırmaq bacarığına da malikdir. İnsanlarda müşahidə edilən əzələ yorğunluğunun robotda meydana gəlməməsi həkimlərin işini daha da asanlaşdırır. Əlin çatmadığı və gözün görmədiyi yerlərdə bu robot vasitəsilə əməliyyat etmək mümkündür. Nəzərinizə çatdıraq ki, qeyd edilən cihaz ilk dəfə kosmosda olan xəstələrin əməliyyatı zamanı istifadə edilib.